Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli kanal izləyicilərim. Samsunumuz Ablan Məhəmmədi yolunda gözəl 3 otağlı bir həyət evimiz satışa çıxıb. Zəhmət olmasa video sona qədər baxın. Bütün məlumatlar videom daxilində qeyd olunub. Hal-hazırda bu 3 otaqlıdan 2 dənədir. 1 3 otaq 1 2 dənə 3 otaqlı, 1 dənə 4 otağlı həyət evimiz var burada. Yəni bir neçə ailə üçün münasibdir. Bura da gördüyünüz kimi evin yolludur. Çox gözəl bir yerdə yerləşir. Baqlıoğlu evinin həyətinə. Deməli, əziz izləyicilərim, 1.7 sotluq bu sahədə inşa edilib ümumi yaşayış sahəsi 10 kvadratdır, yerdən 8 daş kürsüdədir, sənədi pulçadır, qiyməti də videonun aşağı və yuxarı səhifəsində qeyd olunub, real alıcı olsa qiymətində endirim olacaq mərkəzi yollardan elə hardasa olan 354 m. Evin rəngi budur, tamətə döşənilib. Evin zirzəmisi də var, rahat girib çıxmaq olar. Həyətə rahat ki, dama maşın da axma olar. Ətrafında tanış yaşayış var. Qazı sövsüdü daimidir. Çox gözəl evlərdir. Gördüyünüz kimi evin yan tərəfi açıqdır, rahat fırlanmaq olur. Çünki mələkə Allah xeyir versin, olmayanlar üçün də qismət eləsin. Əziz kanal izləcilərim, yeni videoları izləmək üçün kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Biz, siz bizim kanalda yerləşdirmək istəyirsinizsə kanalımıza müraciət edə bilərsiniz. Bir daha qərar. Gördüyünüz kimi tükləklər də var, oh, elə yığılıb. Ruhayət olduğu gördüyünüz kimi. Daxil olum evin çatına əzizlərim. Öğrən üçün dəhlizdən otaqlara paylaşılır. Dəhlizdən sağda mətbəxdir. Mətbəxdən də nə baxılır. Bütün marshrutlar evin yanından keçir. Yəni Üzü Məmmədiyə gedəndə Zəhra Məmmədiyə yolunun sağında yerləşir. Faydə dedim ki 354 metr. Buna da zal. Zalın da hazırda olar 20.25 kvadrat. Zaldan da həyətinə baxılır. Gördüyünüz kimi ev dağalıcı. Daşı va tikilib. Kom mexdləri çəkilib. körpü fonda təmirə qoyulmuş hətta həmsəcikli. Dəvar çavilzaları da çox gözəl seçilib, yəni ortadakı çavil. Burada bir yataq otağıdır. Geniş şıq otaqları var, növbəti otağında da divar kağızı çox gözəldir. Bir də qısaca qeyd edəməliyəm bizdə. Mənə sözümü öz oğlum Əhməd yolda gözlər, çıxardı, hərəkət elə satışa çıxır. Bir tam 0.7 sot popo sahəsində inşə edilir, ümumi yaşayış sahəsi. Zəncirdə artıq bir yerdən 8 daşıqdır. Sənədəyə qopçadır. Qiyməti də videoda aşağıda yuxarı səsinə qeyd olunub. Yararlılıqda qiymətini də önəmlə çağırmıq. Bura da bir yataq otağıdır. Çəniş ev otelləri var. Mərkəzi yoldan evə ardəsi olar, 250-400 metr. Bütün məşrutlar evin yanından keçir, yaxınlığında məktəb, bağça, market, hamsisi var. Buna da sancədir. Ətrafında çoxlu məscidlər var. Bu ifadə haqqında nə fikirləriniz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı və izahat hissələrində qeyd olunub. Diqqətinizə görə sağ olun. Videonu izlədiyiniz üçün təşəkkürümü bildirirəm. Görüşənədək.